Han hörmətli və dəyərliz izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün sizə Masazır qəsəbəsində marşrut dayanacağına yaxın əyəla şəxsi tikili bir həyət evini göstərəcəm. Gördüyünüz kimi bizim baxı formada belə bir həyət yanı hissəsidir. Həyətdən hissəsinə rahat çəkilib, avtomobillə daxil ola bilər və bildirim ki, evimiz 1.5 dəq torpaq sahəsində inşa olunub, çox keyfiyyətli və tikinti standartlarına çox yüksək səviyyədə riayət olunmuş bir evdir. Bildirim ki, evimiz tam şəxsi yaşanma məqsədi üçün inşa olunub. Həyətin bax bu hissəsində ağac güləkmək üçün yer saxlanılıb, burada su kranı qoyulub və dəyərlis deyəcəyim, bildirim ki, evlə marşrutun arası 150 metrdir. Yaxınlığında bütün yaşayış obyektləri var. Məktəb, bağça, yaşayış üçün zəruri olan bütün şəraitlər mövcuddur. Evin solundan arxa tərəfinə keçid etmək mümkündür. Dəmir barmaqlıqlarına qədər qoyulub. Çox havalı və bilirim ki, marşrut dayanacağına təqrib olaraq bildirirəm ki, yaxın bir yerdə yerləşir. Və bu hissədə belə bir plaşat qəsdi gördüyünüz kimi geniş şəkildə götürülüb. Hal-hazırda çox havalı bir yerdir, yəni hiss olunur. Deməli, daxil oluruq evin çərsəsinə. Gördüyünüz kimi bu formula giriş hissəsidir. Işsə, bu hissə mətbəx istip oldu, mətbəx istip oldu, koridor istip oldu. Bu hissədə belə bir qonaq otağıdır, gördüyünüz kimi. Tavanda işıqlar üçün yer qoyulub, kombi xətləri çəkilib. Ərazidə qaz, su, işıq mərkəzi kazı sistemi mövcuddur. Dərizə sol hissəsində baxın belə bir, bir mətbəxidir, gördüyünüz kimi. Dərizənin baş hissəsində birinci yataq otağı, bu hissədə isə ikinci yataq otağı yerləşir. Dəyərlisiz deyəcəm, bildirirəm ki, hal-hazırda satışıda olan evlərin çərçivəsində ən geniş və keyfiyyətlə inşa olunmuş çıtaqlardandır. Evimiz bu formada satılır. Evdə hal-hazırda qalıb divar kağızlarının təmarlanması, döşəmənin laklanması və qapılar. Az bir miqdarda işləri qalıb 48500 manata ilkin qiymət olaraq satışa çıxarılıb və real alıcılarla da razlaşmaq mümkündür. Bildirirəm ki, evimiz tam şəxsidirsə, şəxsi yaşama məqsəbi üçün inşa olunub və bu hissədə baxın belə bir sanitariya qovşağıdır, gördüyünüz kimi səhərlər də qaydasında atelayer qalıq saçba olacaq izlədiyiniz üçün təşəkkürlər kanalımıza abunə olmağı videomuzu bəyənməyi unutmayın